Salam əzizim, videoma xoş gəldin. Bugün universitetin ilk günüdür. Mən də 4-cü kursa başlayıram. İstədim bugünü uzun bir vlogla taçlandırım. Hal-hazırda birlikdə makyaj eləyirik. Kombin videosunu Reels şəklində çəkəcəm ki, o da Instagramda izlənsin. Zaten shorts kimi YouTube'a da qoyuram. Saat artıq 9:47-dir. Saat 12-də orada olmaq istəyirəm. Mən günorta smeniyəm. Dərsim 13:50-də başlayır. Sadəcə olaraq Əsmər məni orada gözləyor olacaq. Qrup yoldaşım şəkil çəkdirəcəyik. Nəysə, o zaman gəlin hazırlaşaq. Kombinim bu deyil bu arada. Bunu makyaj eləmək üçün geyindim. Çox qəşəng paltar almışam. Çox səbirsizlənirəm onu geymək üçün. İnşallah yaxşı yağmaz. Möhtəşəm abodokumu taxım. İstəyirəm bunun qarasını alım. Eyni bundan amma qara. Bu arada Elşad sizi salamlayır təzə dərs ilindən. Değil mi Elşad? Sizə uğurlar arzulayır bir dəqiqə. Burada bizim nərmləndiricimiz var. İsana artıq dibində qalıb. Yəni o qədər möhtəşəmdir ki, ikinci dəfədir bitirirəm bunu. Sadəcə 10 manata möhtəşəm su bazlı, yüngül, heç bir problem yaratmayan nəmləndiricidir. Mənim dərim qurudu bu arada. Qəşəng üzünüzə vurur. Bu arada, əgər üzünüz çox qurudursa, yəni makyaj eləyəndə görürsünüz ki, başlayırıq qabıq verməyə. Bəzən çox vaxt çiməndən sonra olur o qışda. Götürün bir dənə pambıq, bir də qarnir, yəni miselər suda üz təmizləyən. Başlayın üzünüzü sürtməyə. Böyük ehtimal üzünüzdə makyaj qalıqları var ya da ölü dərilər. Onları aparsın. Üstündən daf sabunu ilə yuyun. Bu qədər. Sonra artıq belə pütür-pütür olmayacaq sizin makyajınız. Qaşımızı sabitləyirik. Tez qaşımızı sabitləyək. Belor Design'ın 5-6 manata aldığım sabitləyicisi. Keçən dəfə dırnaq ustam deyirsən qaşıva neynəmsən. Sadəcə daramışam. Keçirik üzümüzə biraz tonalini vurmağa ki, makyajımız qəşəng görsənsin, yoxsa uçub gedir. Bu möhtəşəm fırça setinin linki Instagramda önə çıxanlarımda var. Çox adam soruşur. Sadəcə 15 manata həm ənlik, həm tonalini, həm konsiler fırçası almışam. Yumuşaqda tük tökmür, super. Naşitanın fırçaları həmişə bir nömrədir də. Qarğanın səsinə baxın. Deməli, mən tonalini belə vururam. Biraz bura, biraz bura, biraz göz altıma, sonra başlayıram yaxmağa. Bu mənim tonalini vurma texnikamdır. Biraz düzəlt. Sponjla da yaya bilərsiniz. Sadəcə əvvəlcə fırça ilə, sonra sponjla yayıram ki, tam otursun. Çünki bugün şəkil falan çəkdirəcəm. Gərək aşırı gözəl olum. Zaten eləyəm amma. Yaxşı. Bugün də dəhşət ağıllı olduğum üçün bandiki aşağı göndərdim. İndi daha pis görünür. Neysə. Dibində olan pastel krem blush'ım. Yemişəm bildiyiniz. Amma mən bu blush'ı artıq bir ildə istifadə edim. Bir zəhmət qutarsın. Bir ildən də çox. Tez üzümüzə bunu vururuq. Çünki üstündən likit allıq vuracam. Ənlik yəni. Və likit ənliklər əsla üzdə qalmır. Gərək altından bir şeylə onu dəstəkləyəsən. Eveline-ın bu möhtəşəm çəhrayı ənliyini vururuq. Üstündən də bronzer vuracam. Highlighterlə qarışdıranda bu ənli inanılmaz gözəl parıldayır və üzə rəngi verir. İndi konsiler vuracam. Zaqardan əvvəl üzümdə ağ görsənən konsiler indi daha da ağ görsənəcək. Linç yorumlarına hazıram. Amma vecimə deyil. Mən göz altımı ağ sevirəm. Neyiniyim? Hərənin bir zaafı var. Möhtəşəm naşita fırçamla bunu dağıtacam. Bu arada çox ağ olur deyə üstündən bir dənə də tonalini vururam, əgər çox ağ olsa. Revel Loves Me-nin bronzerindən
bronzerini vururam. Parıldayaq. Makyajım hazırdı. Sadece pomada vurmamışam, çərçivələmişəm dodağımı. Çünki bir video daha çəkirəm. Bu arada ışığı yandırmaq sonradan ağlıma gəldi mənim aynamın ışıqların. Nəysə, eybi yox. Birazdan tam halını göstərəcəm, amma əvvəlcə gərək əynimi dəyişim. Aksesuar olaraq qızılı bir şeylər taxmaq qərarına gəldim. Çünki koriçnevi rəngdədir kombinimdə. Yəni bugün çox uyumluyam. Düzü Trendyoldan sifariş verdiyim çantada qəhvəyi rəngdə idi, amma təəssüf ki, gəlib çıxmayıb. Bəlkə də heç o vaxta gəlib çıxacaq, yəni hər şey ola bilər. Buradan buradır ya, o qədər yaxındır ki, kargo yeri heç 5 dəqiqə deyil demək olar. Əgər gəlsə gedib götürüb elə gedəcəm, amma mən saat 2-də deyil də 12-də gedəcəm də universitetə Əsmərlə görüşmək üçün. Düz demirəm. Elşadın ayaqları. Nəysə. Elşad özündən getdi orada sevincindən. Nəysə. Bu arada bitti kombinim. Əsas sual odur ki, mən gedib orada park yeri tapa biləcəmmi? Hər kəsin ağıllarında olan o sual. Və o qədər acam ki, heç nə yeməmişəm. Köynəyimi bəyəndiniz. Gələn il at ilə olduğu üçün koriçnevi və onun tonları bu saat dəbdədir. Və həmçinin atın dərisinə oxşar materialda yufka almışam. Onu da görəcəksiniz zaten. Mən çox bəyəndim. Məncə hazıram. Saat 11:42-dir, hər halda 12-yə orada olarıq, yer tapıb saxlayıb. Əsməri tapmalıyam. Bir şeylər yeyərik artıq, çünki mən çox acam, yəni çox acam. Sifariş verdiyim çanta gəlmədiyi üçün köhnə qəhvəyi rəngli çantamı tutdum, uyumlu olsun deyə. Bir də qara pencək götürdüm ki, birdən soyuq olar. Selam. Kırmızıdayım, rahat olmayın. Yaşıl yansın, söndüreceğim telefonu. Özümə mimoza salatı aldım. Əsmər də şirniyyat alacağım dedi. Bu da bizim enerjimiz, o birisi əlaçımız. Yığışdıq. Bu arada bizim otlarımızı söküb yerinə saxta xalça ot qoyublar. Hə. Əsmər artıq hə dedi, səndən də 10 ay aldım. Artıq 4 Artıq telif ata bilməzsən mənə. Yox, təşəkkür qəşəng yol aparırdı orada. Bu da bizim möhtəşəm beta kafemiz. Yanlışlıqla oğlanlar da çəksin, nəysə. 002'də hal-hazırda. Birinci mərtəbədəki otağımız. Nə dərsidir? Bilmirik, deyəsən təzə müəllimdir, Pərviz müəllim. Yəni adını deməsin, nəysə. Yuxarıda şəkil çəkdirəcəkdik, amma çəkdirməyi düşünürük. Amma adam ələ getməyib. Neyi? Sağ olsun Fidan bizə kimlər verdi. Cənnəti garantiləyirəm. Estağfurullah. Çox sağ ol.
Buradan hiç xoşbəxt diyar eləsin. Bu arada bahalı bir şeydi, ona göre yorumlayan şeylere kaldı. Akşam özünüzü görəcəksiniz videoda. Sənə də çəkim nəsin? Burada da qrup yoldaşı məsələsiz. Hal-hazırda fənnin adını bilmirik. Ama müəllimin adını bilirik. Neyse, artıq ikinci dərsdəyiz. Saat neçədir? 15:35'dir. Bugün aslında 3 dersimiz var ama belki 3'üncüye girmedim. Çünkü ilk gündən ne olur? Kabromu görəndə, yani özüm pis istəyirəm neyse, yenisini sipariş verəcəm. Torgovdakı 20 manat satan belə var. Bu şəxs 13-cü maddəyə görə nə bir müstəqildir. Mama ilə dönərə gəlmişik. Saat akşam artıq 8'e işləyir deyəsən. Birazdan evə gedəcəyik. Evdeyiz. Saat artıq 10'a işləyir deyəsən. Birlikdə makyajımı təmizləyək. Pambıq götürüm. 1 2 görə elə 2 bəs eləyir. Mənim möhtəşəm rəngli. Mənim ki qaşımdan başlayıram makyajımı silməyə. 3 dərsimiz var idi. 3-cü saat kriminalistika idi. Müəllimi tanıyırıq. Keçən dəfə əməliyyat axtarış fəaliyyətinin əsasları idi o müəllim. Mən də girmədim dərsə, getməli idim. İşim var idi da. Görürüz, vlogun yarısınca gəlməmişəm. Yoldaydım çünki. Təsəvvürlə darvazaya doğru gedirəm. Müəllimlə göz-gözə gəldik. Bütün qrup orada müəllim gözləyir. Mən çıxıb gedirəm, müəllimlə qarşılaşdım. Bilmirəm, artıq mənə xatırlayır. Amma mühazirə müəllimimiz idi də. Yəni seminarı bilmirəm. Seminar olmadığımız üçün xatırlamaz, amma artıq həm də seminardır. Tuşu necə vurmuşamsa gözümün altına daha da yaxıldı. Neyse, eybi yox. Sabah səhər 6'da durmalıyam. Formula 1'də könüllülüyüm var. Böyük ehtimal siz bu videonu 16 sentyabr axşam vaxt izləyəcəksiniz. Neyse, o zaman sizin ilk gününüz necə keçdi? Rəylərə yazın. Gələcək videolarda görüşmək üzərə.